Azərbaycan xarici işlər nazirli son günlər bəzi Avropa ölkələrinin qanunverici qurumları tərəfindən Ermənistan və Azərbaycan arasında əsirlərin mübadiləsi məsələsi ilə bağlı qəbul edilən qətnamələrə münasibət bildirib. Xarici işlər nazirliyinin mətbuat xidməti idarəsinin rəisi Leyla Abdullayeva bildirib ki, bu ilin 2 mart tarixində İtaliya parlamentinin deputatlar palatasının xarici əlaqələr daimi komissiyasında Ermənistan və Azərbaycan arasında razılaşmanın yerinə yetirilməsi vəziyyəti haqqında qətnamə qəbul olunub. Qətnamədə hər kəsə tərəfə müraciət edərək tərəflər konstruktiv fəaliyyətə dəvət olunurlar. Balanslaşdırılmış mövqe nümayiş etdirən İtaliya parlamenti İtaliya hökumətinə Ermənistan və Azərbaycan arasında gələcək barışıq şəraitinin yaranması üçün etimad quruculuq tədbirlərini təşviq etmək istiqamətində hər iki dövlətlə iki tərəfli səviyyədə iş aparmağı tapşırır. Burada ən önəmli məsələ kimi parlamentin Ərazilərin minalardan təmizlənməsi məsələsinə diqqət ayırdığını və bu xüsusda minalanmış ərazilərin xəritələrinin verilməsini qeyd etdiyini vurğulamaq istərdim. Ümumiyyətlə bildiyiniz kimi artıq ikinci dəfədir ki, İtaliya parlamenti üçtərəfli bəyanatın icrası ilə bağlı məsələyə diqqət ayırır. Bir müddət öncə 18 noyabr 2020-ci il tarixində qəbul olunmuş qətnamədə də sözügedən birgə bəyanatın imzalanması alqışlanmış və tərəflər bu bəyanatdan irəli gələn öhdəliklərini yerinə yetirməyə dəvət olunublar. Leyla Abdullayeva həmçinin bu ilin 25 fevral tarixində Niderland parlamentinin xarici əlaqələr komitəsi tərəfindən Azərbaycan tərəfindən əfsedilmiş hərbi sirlərin azad edilməsi ilə bağlı Niderland hökumətinə çağırış edən qətnamənin qəbul olunması məsələsinə də toxunub. Niderland parlamentinin növbəti əsaslız və tamamilə birtərəfli xarakter daşıyan bu sənədi komitənin hər zaman qərəzli mövqeyi ilə tanınan üzvlərinin canfəşanlığı nəticəsində qəbul olunub. Qeyd etmək istərdim ki, qətnamənin müzakirəsi zamanı iclasda çıxış edən Niderland xarici işlər naziri Steve Blok qətnamənin əleyhinə çıxış etmiş, həm Ermənistan, həm də Azərbaycanın hərbi əsirlərlə bağlı qarşılıqlı iddialarının olduğunu söyləmiş və qətnamədə hər iki tərəfə çağırışın edilməsi düzəlişini təklif etmiş mişdi. Buna rəğmən qətnaməyə düzəliş edilməmişdir. Bu bir daha bəzi ölkələrin parlamentarlarının öz qərəzli mövqelərini hər şeydən, hətta bölgədə sülhün təmin olunması səylərindən üstün tutduqlarını göstərir. Xərin rəsmisi vurğulayıb ki, hərbi əməliyyatların dayandırılmasına dair razılığın əldə olunması ilə bölgədə yaranmış yeni vəziyyətdə dayanıqlı sülhün əsas təminatçısı qismində çıxış edən üçtərəfli bəyanatların həyata keçirilməsi olduqca vacibdir. Və bölgəmizdə sülhü arzulayan hər hansı tərəf məhz bu razılışmaların icrasına istər bəyanatları, istərsə də fəaliyyəti ilə töhfə verməli.